İndi Azərbaycanda təbii məhsul tapmaq çox çətin məsələdir, əsas da şəhər yerlərində. Qərara gəldik ki, bu dəfə videomuzda ən təmiz qida məhsullarını haradan və necə almaqla izləyicilərimizə yardımcı olaq. Öncə onu bildirim ki, indi təqdim etdiyim Nur Halal qida şirkətinin məhsullarından mən özüm davamlı istifadə edirəm və təbiiliyinə, təmizliyinə əmin olmasam, sizə də tövsiyə etmərəm. Çünki mənim üçün hər biriniz dəyərlisiniz. Öncə qısaca təbii məhsullarla süni qidaların fərqindən, insan orqanizmə təsirindən və necə seçim etməli olduğumuzdan bəhs edəcəm. Dostlar, videomuza keçməzdən öncə kanalımıza abunə olmağı unutmayın. Təbii məhsullar insan orqanizmi üçün nə qədər faydalıdırsa, süni məhsullar da bir o qədər ziyanlı və təhlükəlidir. Bugün insanlar arasında kütləvi şəkildə hormonal pozğunluqların baş verməsi izlənilir. Bu da hormonlu qidaların yiyələnməsi nəticəsində yaranır. Belə qidalardan biri də broiler çorbalarıdır. 40 günə antibiotiklərlə böyüdülən çolpalar insanda hormonal pozğunluqlara, sonsuzluğa, müxtəlif xəstəliklərin yaranmasına gətirib çıxarır. Üstəlik bu toyuqları əksər hallarda bizə kənd toyuğu adı ilə satırlar. Əslində kənd çolpası buğda, arpa və qarğıdalı ilə 6 aya yetişdirilir. Qarğıdalı ilə yetişən çolpaların rəngi sapsarı olur. Buna görə də bəzi dələduzlar broiler çolpalarını kimyəvi sarı boyaq maddəsinə salıb rəngini dəyişib satırlar. Bunu isə yalnız bişirdikdə ətin keyfiyyətsiz, dadsız olmasından suyun rənginin fərqliyindən anlamaq olur. Bu aldanılma toyuq əti ilə bitmir. Dana əti alanda da aldanırıq. Xaricdən gətirilən cins danalar süni yemlərlə bəslənilir. Buna görə də 500 kiloya yaxın ət verir. Əslində bizim üçün ən xeyirli, dadlı dana əti orqanizmə keyfiyyətli qan yaradan, çəkisi 150-180 kilodan yuxarı olmayan yerli danaların ətidir. Bu danalar payız ayına kimi göy ot, sonra isə buğda, arpa yarması və cımıqla bəslənilir. Qoyun əti alarkən də diqqətli olmalıyıq. İndi satışda qocalmış, qısır həmçinin xaricdən gətirilən Romanov sortu yeni dəyişdirilmiş qoyun ətləri tüğyən edir. Bəzən qiymətində də endirimlər olur. Bu bizi aldadır. Hər alıcı məhsulu dərindən incələyə bilmədiyi üçün bu ziyanlı məhsullara pul verir. Quzu isə 10 kilodan artıq olmamalıdır. Ən dadlı quzu Qarabağın Qaraxan sortu quzularıdır. Tükləri qara olur deyə günəş şüası özünə daha çox çəkir. Buna görə də ətində bolluca D vitamini olur. Bu da uşaqlara çox faydalıdır. Südündə isə zəngin kalsium toplanılır. Belə qoyunlarının əti həm şirin, həm də olduqca faydalıdır. Bu cür təmiz, təbii, halal ət məhsullarının satıldığı əsas məkan isə Nur Halal Qida Məhsulları şirkətidir. Yuxarıda sadaladıqlarımdan başqa indi satışda tez-tez tərkibi, quru süt, salfetka, müxtəlif süni qidalarla, nişastayla zəngin olan xamalar satılır. Əslində isə xama keyfiyyətli, yağlı, təbii süddən, xüsusi xama çəkən maşından keçirilib hazırlanmalıdır. Həmçinin satışda nişastadan, quru süddən və tərkibi bəlli olmayan maddələrdən hazırlanan pendirlər çoxluq təşkil edir. Təhlükəli məqamlardan biri də budur ki, kənd pendiri adı altında mayası drojlanmış pendirlər də satılır. Halbuki, əsl keyfiyyətli pendir dana qursağından hazırlanan mayanın köməyi ilə tutulur. Belə pendirlər yağlı və dadlı olur. Bu cür hazırlanmış pendirlər insan orqanizmasını daha yaxşı, zəngin vitaminlərlə qidalandırır, həmçinin insanları depresiyadan çıxmağa kömək edir. Dostlar, izlədiyiniz üçün sizə belə gözəl təmiz məhsulları bizlərə təqdim etdiyi üçün Nur Halal Qida Məhsulları şirkətinə təşəkkür edirəm. Bəzilərinizdə bu şirkətin adını tez-tez çəkdiyim üçün sual yarana bilər. Amma məqsədim daha çox pul qazanmaq üçün saxta məhsulları hazırlamayan, bunun yerinə ağır zəhməti, daha az gəliri göz önünə alıb bizlərə təbii, keyfiyyətli, sağlam qida məhsullarını təklif edən bu şirkətə təşəkkür etməkdir. Ekranda nömrəsini gördüyünüz bu şirkət Gəncədə yerləşir. Balığından tutmuş mal qaraya dək,
göy göyərtisindən tutmuş meyvələrinə dək özləri saxlayıb, əkib becərir və bəsləyirlər. Bu şirkətin iş prinsipini və məhsullarını çox bəyəndiyim üçün seriya olaraq bir neçə video hazırlayacağım. İzləyib bəyənəcəyinizi düşünürəm. Sağ olun, sağlıqla qalın. Kanalıma abunə olmağı unutmayın.